Yeva Günel, 1984-cü ildə anadan olmuşam. Elə uşaq yaşlarından əl işlərinə böyük marağım olub. Bu marağı və həvəsi məndə hiss edən valideynlərim məni uşaqlıqdan bu sahəyə yönləndiriblər və mənə dəstək olublar. Elə uşaqlıqdan dekorativ tətbiqi sənətin bütün sahələri mənim üçün maraqlı olub. İstər toxuculuq, istər ağac və daş üzərində işləmək, istərsə də keçə sənəti. Bu sənətin incəliklərinə yiyələnmək üçün isə bir çox kurslarda iştirakçı olmuşam, rəssamlardan dərslər almışam. İlk müəllimim isə xalq rəssamı Mais Ağabəyev olub. Mais müəllimindən aldığım dərslərdən sonra 2001-ci ildə Azərbaycan Dövlət Rəssamlıq Akademiyasına daxil olmuşam. Oxuduğum illərdə çox dəyərli rəssamlardan, heykəltaraşlardan, memarlardan dərs almışam. Akademiyanı bitirdikdən sonra dekorativ tətbiqi sənət ustası kimi fəaliyyət göstərirəm. Hər hansı bir işə başlamazdan öncə onu beynimdə canlandırıram, eskizini çəkirəm, daha sonra isə işləməyə, obrazı yaratmağa başlayıram. Bəzi əl işlərimi isə Abadın dizaynerlərinin eskizləri əsasında hazırlayıram. Müasir keçicilikdə keçə vasitəsi ilə istədiyin obrazı heykəltaraş kimi işləyib, onu formaya salmaq mümkündür. İşə başlayanda əvvəlcə nə işləmək istədiyimi dəqiqləşdirirəm. İstifadə edəcəyim materialları hazırlayıram. Rəngləri seçirəm və başlayıram. Döymə keçə xüsusi iynələr vasitəsilə iynələmə və döymə üsulu ilə həyata keçirilir. Formanı itirməmək üçün xırda nüanslara diqqət etmək lazımdır. Yoxsa düzəltmək istədiyin obrazın xarakterini itirə bilərsən və nəticədə sənin istədiyin kimi olmaz. Ən çox sevdiyim obrazlardan biri pişik obrazıdır. Pişik formasında hazırladığım broşları istər yaxalıq kimi, istər papaq üzərində, istərsə də çanta üzərində istifadə etmək mümkündür. Pişiyin daha canlı alınması üçün onun üz quruluşunun anatomiyasını bilmək lazımdır ki, formanı düzgün vermək olsun. Keçəni iynələmə üsulu ilə dairəvi üz forması verdikdən sonra üzün xırdalıqları, yəni göz çuxuru, ağzın yeri və burun forması işlənilir. Bu quruluş əvvəlcə ağ rəngli keçə ilə hazırlanır. İstədiyim forma əmələ gəldikdən sonra isə göz qoyulur. Təbii ki, gözlər də pişik gözünə uyğun seçilir. Daha sonra isə artıq rəngli yunlarla, keçələrlə işləmək mərhələsinə keçid edirəm və istədiyim nəticəni əldə etdikdən sonra broşun arxasına sancaq taxıram və istifadəyə hazır vəziyyətə gətirirəm. Bildiyiniz kimi,
kimi toxuculuq xalq sənətinin ən qədim növlərindən biridir. Keçəçilik isə onun rüşeyimidir. Toxuculuğun tarixi bilavasitə keçənin yaranması və istifadəsi ilə bağlıdır. Keçəçilik sənəsi haqqında məlumat topladıqca, onun əsrarəngizliyi məni cəlb etdi və mən toxuculuqla yanaşı, keçəçiliklə də məşğul olmağa başladım. Məqsədim isə sənətimdə yeni bir qol yaratmaq və keçə sənətini inkişaf etdirib sevdirmək idi. Keçənin əsas xam balı yun olduğuna görə Azərbaycanda maldarlığın, xüsusən də qoyunçuluğun geniş yayılması keçəçiliyin inkişafına zəmin yaradı. Keçə döyülüb basmaqla hazırlanan sıx yun materialdır. Əsasən türk xalqları arasında geniş yayılıb.
Keçədən olan ilk əl işim Sumqayıtda Heydər Əliyev mərkəzində keçirilən tədbirdə sərgiləndi və bu tədbir mənim həyatımda bir dönüş nöqtəsi oldu. Çünki mənim Abadla tanışlığım məsələ bu sərgidə olub. Abadın əməkdaşları mənim işlərimlə tanış oldular və məni abadçı olmağa dəvət etdilər. Artıq 4 ildir ki, mən abadçıyam və mənim keçədən hazırladığım əl işlərim Abadın etnobutiklərində sərgilənir və satılır. Uşaqlıq xəyallarımdan biri modelyer olmaq idi. Mən bu xəyalımı 2018-ci ildə yaşadığım Sumqayıt şəhərində həyata keçirdim. Sumqayıt şəhərində ilk dəfə olaraq Hər Uşaq Bir Çiçəkdir adlı uşaq moda nümayişi keçirdik. Burada mənim xəyal edib tikdiyim geyimlər balacaların əynində podiumda nümayiş olundu. Bəzi geyimlərimi Batika üslubunda rənglədiyim parçalardan tikmişdim. Geyimlərin hər birini ayrı-ayrılıqda bir gülə bənzətmişdim. Bu layihənin davamı kimi 2019-cu ildə Hər Uşaq Bir Çiçəkdir 2 adlı daha bir uşaq moda nümayişi həyata keçirildi. Bu istiqamətdə biliyimi daha da təkmilləşdirmək məqsədi ilə hal-hazırda Azərbaycan Dövlət Rəssamlıq Akademiyasının Moda Fakültəsinin magistr pilləsində təhsil alıram. Bütün bu illər ərzində mənim ən böyük dəstəkçim, düzgün yol göstərənim, ən dəyərlim mərhum atam olub. Əgər mən bugünkü gün nəyəsə nail olmuşamsa, bu onun uzaq görən məsləhətləri və dəstəyi sayəsindədir. Əsas işim keçəçilik olsa da, toxumağa da davam edirəm. Son illər antibakterial saplardan uşaq oyuncaqları toxuyuram. Bu zaman mənim balaca köməkçilərim olan qızlarım da yanımda olurlar. Bəzi proseslərdə iştirak edirlər və nə isə öyrənməyə çalışırlar. Qızım Aylin artıq sərbəst şəkildə sadə oyuncaqları toxuya bilir. Qızlarım mənim kiçik davamçılarımdır. Oyuncaqlardan ən çox cizgi film qəhrəmanlarımızdan olan Tıq-tıq xanım obrazını toxumağı xoşlayıram. Oyuncağı toxumağa başlayarkən, sapları onun rənglərinə uyğun seçirəm. Əvvəlcə oyuncağın hissələrini ayrı-ayrılıqda toxuyuram.
olduqca içərisini sintifolla doldururam. Oyuncağı toxuyarkən bəzi nüanslara diqqət etmək lazımdır. Yəni, ilmələr o qədər sıx, səliqəli olmalıdır ki, içindəki sintifon görünməsin və çıxmasın. Üz cizgiləri də reala daha yaxın hazırlamağa çalışıram. Ən sonda isə Tıq-tıq xanımın gülə bənzər paltarını toxuyub geyindirirəm. Xanım obrazını toxumaqda əsas məqsədim isə indi böyüməkdə olan uşaqların da bu qəhrəmanı tanıması və sevməsidir. Hər bir uşağın heç olmasa bir ədəd toxuma oyuncağı olmalıdır. Bu oyuncaqlar sağlamlığa tam zərərsiz olduğu üçün daha çox bəyənilir. Mən çox şadam ki, bugünkü gün mənim qızlarım Aylin və Nuray da toxumağa böyük həvəs göstərirlər və toxumağı bacarırlar. Əvvəlcə hobbi kimi başladığım bu sənətlə, sonralar daha ciddi məşğul olmağa başladım. Toxuduğum və düzəltdiyim hər bir əl işim mənim üçün çox dəyərlidir. Hazırladığım əl işinin təkrarını hazırlamağı sevmirəm. Hər birinin yeganə olmağını istəyirəm. Lakin istəyə görə bəzən eynisini də düzəldirəm. Sənətdə olduğu kimi, bu sənətin də özünə görə çətinlikləri var. Lakin sənətini sevməsən, bu çətinliklərin öhdəsindən gələ bilməzsən. Mən isə öz sənətimi həddindən artıq çox sevirəm və sənətimlə qürur duyuram. Diləklərimdən biri Abad ilə iş birliyimizin davamlı olması və onlarla yeni-yeni layihələrdə iştirak etməkdir.